Salam, hər vaxtınız xeyirli olsun, hörmətli izləyicilərimiz. Fırlanda belə bir iki mərtəbəli ev misal işə çıxıb. İki mərtəbəlidir, dörd otaqlıdır. Qupçalıdır. Bu ev Fırlanda Ağ Parkın arxasında yerləşir. Uğur Marketin yaxınlığında. Belə bir həyəti var. Bu ev dörd otaqlıdır, qupçalıdır. Tam təmirlidir. İndi evin içində tanış edəcəm sizə. Birinci mərtəbədə bir belə geniş salı var. Bir sanuzeli. Bir də belə mətbəxi. İkinci mərtəbədə 3 otağı, bir sanuzel. İndi onunla tanış edəcəm sizə ikinci mərtəbə ilə. Gördüyünüz kimi tam təmirlidir. İkinci mərtəbə ilə tanış edəcəm sizə. İkinci mərtəbədəki sanuzeli. Belə bir kladovka içində yer qoyublar burada. Bu bir otağı. Bu ikinci otağı. İkinci mərtəbəni. Bu da üçüncü otağı. Bu evin qiyməti 53 min manatdır. Real alacaqlara indirim olacaq. Satışda bundan da başqa evlərimiz var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Kanalımıza abunə olmağı unutmayın.